Axşamınız xeyir olsun, dəyərli Space TV izləyiciləri. Yenidən yeni həftədə bir axşam səhnədə mən Nibar Əbilin təqdimatında və Cəfər Linski bəndin elə musiqi şöləni ilə sizi salamlayırıq. Maraqlı, çox belə aktiv bir həftəni geridə qoyduq. Daha doğrusu bu həftədə elə aktiv başladı. Dünənə qədər Milli Səsin seçim turlarını bu saatda izləyirdiniz, amma artıq ikinci həftədir ki, həftənin üçüncü, dördüncü, beşinci günü siz bir axşam səhnədəni izləmək şansına sahibsiniz. Və gələn mesajlardan, aldığımız zənglərdən təəssürat odur ki, bəyənmisiniz. Ümid edirik ki, irəliyən zamanda da bu bəyənmə duyğusunu, bəyənmə mesajını sizdən geri alacağıq. Elə bu əsnada verilişimiz başlayan kimi telefon zəngimiz var. Redaktorımız mənə deyir ki, alo, axşamınız xeyir. Axşamınız xeyir. Aha, yenidən bağlanırıq. Aha, hər halda bizə yəqin ki, ya bölgələrdən zəng ediblər, ya da elə paytaxtdan. Bəli, elə ona görə də yenidən bağlantını qurmağa çalışaq. Alo! Çox təəssüf olsun, hələ ki, qoşula bilmirik, amma bir neçə saniyə ərzində qoşulana qədər, elə biz bağlanana qədər, bəlkə bir kiçik bir nəsə orada eləyəsiniz, dostlar. Necəsiniz bu arada? Yaxşısınız? O zaman... Bizim telefon zəngimizə bağlanana qədər Bəli, hazırıq, bağlanaq. Alo. Salam, Nibar xanım, necəsiz? Salam, axşamınız xeyir. Yaxşıyam, çox sağ olun. Siz necəsiz? Təşəkkürlər, biz sizi səvə-səvə izləyirik. Haradan zəng etmişsiniz? Mən Bakıdan. Aha, buyurun, necədir, bəyənirsiniz mi? Bəli, bəli. Nibar xanım, biz sizi səs göndərmək istəyirik növbəti turma keçməyiniz üçün. O, necə eləyək? Mənə niyə səs göndərirsiniz? Mən seçim mərhələsində növbəti tura keçməmişəm. Mən aparıcıyam sadəcə. Yəqin siz səhv salmışsınız. Dəsa ki, mahnı oxuyurdunuz axı. Hə, o kiçik bir həvəs idi. Siz də onu yanlış anlamışsınız, məncə. Deyilmi? Onda siz bilərsiniz, biz faizə səs göndərərik. Valla, nə deyim, göndərirsiniz, Allah xeyrinizi versin, amma mənə sevginizi göndərin, kifayətdir. Zənginiz üçün təşəkkür edirəm. Elə səsdən danışmışkən, mənim də ifamı deyəsən, izləyicilər bəyənib. Deyirəm, səsim də yoxdur uşaqlar, necə bəyəniblərsə bilmirəm da. Səsdən danışmışkən, dünən də səs izləmişik, həftənin birinci gündə səs izləmişik. Gəlin elə, səsin, milli səsin ikinci seçim turunda... Qalib olan, yəni üçüncü mərhələyə adlayan bizim 5 istedadlı gəncimizi bugün bir axşam səhnədə bir də yaxından tanıyaq. Və qeyd edim ki, həmin o 5 istedadlı gənc gələcəyin ulduzlarıdır, gələcəyin məşhur şəxsləridir. Və mən böyük məmuniyyətlə onları sizə təqdim edirəm. Qarşılayın bizim Milli Səsin sevimli, gözəl göyçək iştirakçısı Billur Səsli Aynur buradadır. Və növbəti iştirakçımız Cahangir buradadır, Cahangir Əliyev. Və Səxavət gəlsin, xoş gəldiniz Səxavət. Hazar buradadır. Hazar, gəl səni də görək.
sonuncu iştirakçımız çox pozitiv və seçim turlarında, yəni ikinci mərhələdə ilk üçlüyə keçən Hüseyin Vurdadır. Dostlar, xoş gəlmişsiniz. Təşəkkürlər, Cəfər Linski. Dostlar, xoş gəlmişsiniz. Mikrofonu götürün. Birinci kim başlayacaq? Birinci yenə mənə söz verir. Cangir, birinci, sən axıncı keçmişdin üçüncü tur, amma birinci elə bil ki, danışmağı sözü sənə verdilər. Allah, ürəkləyəm biraz. Ona görə hə. Ondan heç şübhəmiz yoxdur. Necəsən? Hamını salamlayıram, sizləri salamlayıram. Bütün izləyicilərimizi, efir qarşısında əyləşənləri, ansamblı salamlayıram, minnətdarlığımı bildirirəm. Təbii ki. Necəsən? Üçüncü mərhələyə adlayandan sonra özünü necə hiss edirsən? Həmişə əhvalım yüksək olur. Bugün kimi. Həmişə kimi. Buna sevindik. Bizim, mən düşünürəm ki, yəni, milli səsdə nə olursa olsun, səxafət heç vaxt mənim yadımdan çıxmayacaq. Çünki səxafətlə yan-yana duranda həqiqətən çox maraqlı bir görüntü alınır. Bizim milli səsin ən uzun boylu iştirakçısıdır. 2 metrdir səhv etmirəmsə, deyil mi? Boy da 2 metr 40 sant olar. Biraz az, hə. Salam, xoş gördük sizə. Xoş gördük. Təşəkkür edəm dəvətiniz üçün. Sizləri salamlayıram. Efir qarşısında bizləri izləyən tamaşaçılarımızı salamlayıram. Müsiklərimizi şəkür edirəm hər birinizə. Sən necəsən? Çox sağ olun. Yaxşısan? Əhvalım çox gözəldir. Gedəndən sonra necə oldu? Nə mesajlar aldın? Nə dedilər sənə? Yaxşı qarşılandı. Təbii ki, ətrafımdakı insanlar, yaxınlarım, müəllimlərim. Çox gözəl oldu münasibət həqiqətən. Aha, hələ daha çox gözəlliklər irəlidədir. Hazar, digər mikrofonları götürə bilərsiniz. Yox, Hazar, hə, onu götür. Götür. Mən də salamlayıram hər kəsi. Efir qarşısında bizi izləyən tamaşaçılarımızı, sizləri, musiqçilərimizi, dostlarımı salamlayıram. Hüseyin. Axşamınız xeyir olsun. Mən də öz növbəmdə sizləri salamlayıram. Ekran qarşısında eləşən tamaşaçıları salamlayıram. Hər zaman kimi həyəcanlıyıq, hər zaman kimi həyəcanlıyıq. İştirakçı dostlarıma uğurlar arzu edirəm. İnşallah ki, layiq olan milli səsi qazanar. Biz təbii ki, sizi həm burada belə izləyicilərə bir də belə görməklərini göstərmək üçün dəvət etmişik, həm də sizin o gözəl səsinizi burada da istəyəcəyik ki, ifalarınızla bizə eşitdirəsiniz. Aynur, mikrofonu götür, salamla və buyur səhniyə. Axşamınız xeyir olsun, mən də sizləri salamlayıram. Dəyərli musiqçilərimizi salamlayıram, gözəl dostlar salamlayıram və bizi izləyən bütün tamaşaçılarımızı salamlayıram. Biz də sənin salamlarını bir daha izləyicilərə çatdırırıq və buyur, digər mikrofonu götür. Bugün bizim üçün nə ifa edəcəksən? Tut ağacımı. Ooo, bəs mən eşitdim, sən hər hansı başqa bir mahnı ifa edəcəkdin Türkiyədən olan bir mahnı? Bəli. Aha, o zaman. Buyur. Bir yol var ama her yerde tuzak. Bir yol daha var, dönmek de yasak. Deryaya yakın, dünyadan uzak. Deryaya yakın. Bir yer bulalım,
olmazsa olmasın və sən bizi həmişə səsinlə gələcəkdə dünyadan uzaq yerlərə aparasan. Buyur əyləş. Cahangir, sən pozitivsən də şənləndir. Aynurun bu ifası ilə biz getdiyi biraz duygulandıq. Gəl biraz şənləndir. Amma hamımız qısa-qısa ifa edək ki, digər dostlara da vaxtımız çatsın. Bəli, bəli, onu oxuyacaqsınız. Cahangir, o milli səsdə şənləndirmişdi. Bax, belə hava yaradır. Buyur. Gəzirsən, niyə mənlən gəzirsən, dolanırsan, genən ay qız, dolanırsan, genən ay qız, pərişan qəlbimə dəymə, pərişan qəlbimə dəymə, küsər könlüm sənən ay qız, küsər könlüm sənən ay qız, müştəqə yandım əsər günəm nübar yandım əsər günəm ay qız yandım əsər günəm ay qız yandım əsər günəm ay qız Cahangir, Cahangir, sən bu səhnəyə yaraşırsan, yaraşırsan, həmişə səhnədə ol, bu şənliyin heç etməsin. Hazar, keçək Hazara. Deməli, biz istəyirik ki, milli səsin iştirakçılarını siz doğrudan da yaxından tanıyasınız və hər birini bir də belə sınayasınız. Belə görəsiniz, səsləri vaxtı-vaxtında vermək lazımdır. Ah, bu uzun sevda yolu vurulur mu başa könül? Ah, bu uzun sevda Çox, çox gözəl səsiniz var, dostlar. Keçək Səxafətə. Səxafət Əsədullazadə. Mən, amma mən Səxafət gəlirsə, mən gedirəm. Getdim. Səxafət. O qara gözünə heyranam yan, o şirin sözünə qurbanam yan. Gəl mənə könlünü bir yol aç, bir yol aç Gün kimi üstümə şəfək saç, şəfək saç Gəl mənə könlünü bir yol aç, bir yol aç Gün kimi üstümə şəfək saç, şəfək saç Mən gülüm gülsün çəmənlər, ay ceyran sevgilim Qoy açsın günlər, gülşənlər, mehriban sevgilim Sevisin qəlbdən sevənlər, hər zaman sevgilim Ömrümüz xəzan bilməz, bahar olsun Eşqimiz xəzan bilməz, bahar olsun Ömrümüz xəzan bilməz, bahar olsun Eşqimiz xəzan bilməz Bahar olsun Bizi bir də
belə göstərin. Bəli, biz yenidən Milli Səsdə Səxavətlə belə görünəcəyik, dəyərli izləyicilər. Səxavət təşəkkür edirik və keçək Hüseynə. Hüseyn bizim Milli Səsdə 3-cü tura keçən ilk sevinən iştirakçı idi. Onunla birlikdə biz də həyəcanlanmışdıq. Hüseyn, buyur. Atmış unutmuş əhd-i peymanına qurban olduq yoxsa özgəsinə üzünü tutmuş yeni sevdasına qurban olduq yoxsa özgəsinə Birinizin səsi o qədər gözəldir ki, münsiflər məncə çox çətinlik çəkəcək. Yaxşı, gəlin hamınıza qısaca bir sual ünvanlayım, dostlar. Özünüzü hara qədər gedəcəyinizi görürsünüz və özünüz əgər olmasaz, kimin qalib olmasını istəyirsiniz? Yəni, sizin favoriniz kimdir? Mənim favorimi açıqlaya bilmərəm, çünki çoxsuz, maşallah. Sual necə idi, bir də təkrarlayım. Cangir, qısaca, bax, özün qalmasan... Özün keçməsən, qalib olmasan, kimi qalib görmək istəyirsən? Özüm qalmasam, o mümkün deyil, çünki axıra kimi qalacaq. İddialı. Bəli, bəli. Aha. Ya, onda sual səndən yan keçdi, belə baxıram. Yaxşı, biraz yayınım məndə. Qalmasam da ki, artıq uzanır. Bəli. Təbii ki. Bəli, qalmasam, kimin şansı daha uğurludursa, belə deyim. Kim daha o səhnəyə layiqdirsə, onun qalib olmasını istəyərəm, təbii ki. Yaxşı, Səxafət, sən nə düşünürsən? Boyum biraz. Mən də ikinci sözə qoşuluram. Yəni, kim layiqdirsə, kim yaxşı özünü göstərə bilərsə, İnşallah ki, uğurlu çıxış edərsə, inşallah o da qalib olsun. Aha, Hazar deyəcək ki, mən də dostlarımın fikirləri ilə razıyam. Əlbəttə, iştirakçılarımız, dostlarımız istedadlıdır hamısı. Yəqin ki, layiq olan qazanlar inşallah. Yaxşı, indi qoy Hüseyin də cavab versin, deyəcəm. Özünə güvənən
qazansın inşallah. İndi siz mən... burada birimiz demeyeceksiniz, ad çekmeyeceksiniz. Bilirəm ki, çətindir sizin için, ama yine de... İkinci turu keçen ifaçıların əksəriyyəti istedatıdır. Yəni, hamısı istedatıdır demək olar ki. Mən Allaha güvənirəm ilk növbədə. Şans. Bəli, bəli. Şans işidir. Aynur, Aynur, sən milli səsin çox belə narin bir iştirakçısısan və az da bizdə əslində xanım iştirakçılar. Aynur da onlardan biridir. Şans kimin olursa inşallah qalib də olar. Aynur, açıqlamalarını izləmişdim. Demişdin ki, Heydər Əliyev adına sarayda konsert vermək istəyirəm. Bax, o konsert, sarayda konsert verəndə aparıcı özüm olacam. İnşallah. Deyirəm, bax, şərti şımda kəsdi. İnşallah. Dostlar, doğrudan çox istedadlısınız, yenə də söyleyeyim. Və çətin olacaq əslində ən gərgin mərhələ, o emosiyaların, o duyğuların daha gərgin, aktiv olduğu mərhələ, üçüncü mərhələdir. Və biz də sizinlə birlikdə kövrələcəyik, sevinəcəyik. Amma 500 nəfərin içindən bura qədər gəlməyiniz, mən düşdürəm ki, bu sizin üçün doğrudan böyük bir pillədir, addımdır və ən layiqli yeri tutacaqsınız. Burada da olmasa başqa bir yerdə. Uğurlar diliyirəm bir daha sizə, dəyərli dostlar. Yaxşı ki, sizi tanımışıq, yolunuz milli səsdən keçib. Dəyərli izləyicilər, siz bir axşam səhnədəni izləyirsiniz. Bu səhnədə nələr olacaq? Təbii ki, bizim birinci hissədəki qonaqlarımız milli səsin uşaqlarıydı. Amma ikinci hissədə təbii ki, musiqili, məzəli, deməli, gülməli, əylənməli söhbətlərimiz davam edəcək qonaqlarımızla. Biz keçirik reklama? Aha, reklamlardan sonra... Bir axşam səhnədə studiyasındayıq. Axşamınız bir daha xeyir olsun, dəyərli Space TV izləyiciləri və bir axşam səhnədənin yolunu gözləyən izləyicilərimiz. Ümid edirik ki, keçən dəqiqədə biz sizə yaxşı enerji ötürə bildik və bizdən ayrılmayın. Çünki burada abhava davam edir, amma mən təbii ilk təşəkkürlərim var, onları səsləndirim. Təşəkkür edəcəm Nika Fashion Boutique-ə, çünki mənim bugünkü geyimim məhz Nika Fashion Boutique-ə aiddir. Minnətdaram, həmişə bizimlə qalın və saçıma, eyni zamanda makyajıma görə Səidə xanıma minnətdaram. Səidə xanım, Rəhimzadə, siz də müraciət edə bilərsiniz. Bu gözəllikdən sizə də yansısın. Bizim gözəlliklərimizdən sizə yansıması üçün bizimlə qalın. Dostlar, hazırıq, biz hazırıq, hər şey hazırdır. Studiyamızda maraqlı qonaqlarımız da elə onları dəvət etməyimi gözləyir. İndi dəvət edəcəyim şəxs çox sevdiyiniz, mənim də çox sevdiyim, hamımızın çox sevdiyimiz və sevərək izlədiyimiz bacanaqlar deyəndə iki nəfərdən ağla gələn biri və elə gənc yaşlarından axsaqqal təxəllüsü ilə hamımızın sevimlisinə çevrilən Elnur müəllim buradadır. Elnur müəllim, xoş gəlmişsiniz, haradasınız? Ağır çox da musiqiyə güc vermə. Elnur müəllim, çapma şununla niyə gəlmisiniz? Neçənci ildən gəlirsiniz siz? Deməli, mən çoxdan başlamışam yazmağa ssenariləri və qərara gəldim ki, axırda özümə nə oldu bu qalım. Və bunu aldınız? Yox, bunu sizin arxivinizə vermək istəyirəm, daha doğrusu muzeyinizə. Hə, təşəkkür edirəm, çox yaxşı düşünmüşsünüz, amma doğrudan bu muzeyli idi. Elə bil ki, muzeydən başqa... Antikvardır. Hə, biraz, baxın, bəlkə də mənim... Bura qoyun mənim. Bir tərs tutmuşsunuz, Elnur müəllim. Nəfəsiniz də biraz... Qoyun, qoyun. Elnur müəllim, çox əziyyət çəkdiniz, buyurun mikrofonu. Necəsiz? Sağ olun, şükür Allah'a. Mənə deyirlər ki, Elnur müəllimi soyadında səsləndirirəm ki, Elnur müəllim. Biz ona müəllim deyirik. Elnur Hüseynov. Elnur Hüseynov, biz müəllim deyirik. Deməli, hər səfər film təqdimatında ilkin əsərini təqdim edəndə məni Instagram səhifəmdən təqdim edirdi. Elə bilir ki, Həsənovam. Həsən mənim oğlumun adıdır. Hər səfər belirdi, Elnur Həsənov. Hər səfər deyirəm, ay ilkin, Elnur Hüseynov. Axırda qərara gəldi belədir. İndi isə səhniyə dəvət edirəm Elnur qardaşımızı. Sizdə də müəllim deyirəm. Mən müəllim deyirəm, valla. Xoş. Axsaqqal deyənlər də var və sizə elə tanıyırlar. Obrazıma görə. Obrazınızda görünüzə. Amma biz sizinlə müəllimlikdən də danışacaq. Danışarıq. Sinaristlikdən də danışacaq, axsaqqallıqdan da danışacaq. Buradayıq. Buradasınız, hələ buradasınız.
Bəli, davam edirik növbəti qonağımız, Respublikanın əməkdar artisti Şöylə xanım Səfər Əliyeva buradadır. Gəlsin Şöylə xanım. Götürün, hansını ürəyiniz istəyir? Necəsiz Şöylə xanım? Səsimdən indi hiss eləyəcəksiniz. Niyə elə? Səhərdən səsim batıb. Aha. Əslində dedim ki, bugün verilişə gəlməyim. Amma dedilər ki, yox, çox vacibdir sənin iştirak eləməyin. Bəli. Sənsiz veriliş olmaz. Ona görə gəldim. Çünki biz keçən dəfə sizlə görüşmüşdük başqa bir yerdə. Bəli. Və mən dedim ki, Şöylə xanım, mən sizi istəyirəm verilişdə, amma qismət beləymiş olsun. Biz sizin səsinizi yəni, də özünüzdə... Belə də ekskluziv olaraq belə də səslənsin. Yəni səsim, tamaşaçılar görsün ki, bizim beşimiz çox çətin işdir. Yəni qar, boran, soyuq, xəstəlik heç nə adəti yoxdur. Biz mütləq işimizi yerinə yetirməliyik. Yaxşı edirsiniz. Yaxşı ki, buradasınız. Sizinlə də söhbətimiz olacaq. Keçirik. Üçüncü qonağımıza, siz onu çox sevirsiniz, çox bəyənirsiniz. Çünki o bizim sevimli xanəndəmizdir, Abgül Mirzəliyev gəlir. Xoş gəlmişsiniz. Çox sağ olun, var olasınız, xoş günlərinizə gələk. Axşamınız xeyir olsun. Televiziya tamaşaçılarını salamlayıram, sizləri salamlayıram. Qonaqlarınızı salamlayıram və bizim musiqiçi dostlarımızı salamlayıram. Təşəkkür edirik. Var olasın. Abgül bəy, bütün qonaqları əslində dedim keçin əyləşin, amma siz də orada əyləşməyin, hələ demirəm. Çünki sizi orada gözləyən musiqiçilərimiz var. Elə canlı-canlı Abgül Mirzəliyevdən bir ifanı eşidək, davamında söhbət edəcəyik. Thank you.
ana sərbəsən. Təşəkkür edirik Avgül bəy, minnətdarıq. Təbii ki, ifalarınızı eşidəcəyik və biz sizi digər kresloya dəvət edirik. Buyurun, əyləşin. Davam edirik. Bir axşam səhnədəni izləyirsiniz. İşıq gələn tərəfə gedəcəyik. İşıq gələn tərəfdə bizi nə gözləyir? Təbii ki, biləcək qonaqlarımız. Elnur müəllim, sizcə işıq gələn tərəfdə bizi nə gözləyir? İşıq gələndə iki variant var da. Ya işıqlığa çıxmaq və yaxud tuneldə üstünə gələn ekskavatorun şüphanı. Elnur müəllim, nə qədər uzağa getdi? Çox uzağa getdiniz. Yaxınlaşaq, təndə axşam-axşam ola bilər. Əsas odur ki, işıq gəlir. Bəli. Önəmli olan məsələ budur. İşıqlığa çıxmaq ümidindən. Bəli. Bugün burada işıqlar gürdü. Elə monitorumuzda da yaxşı işıqlar yanır, gürültülü işıqlar var. Diqqət monitora görək. Baxaq. Elnur müəllim, nə yazmışsınız? Gedirəm vətənə. Deyəsən, Gəncəyə ancaq bayramdan bayrama gedirsiniz. Bəli, işlərlə qədər ancaq bayramdan bayrama və xeyir işlər olanda, yəni qohum əqrəbədə kimsə toy olanda, ta variant olmayanda gedirəm. İşdən imkan olanda, yox, işdən imkan olanda belə deyək də. Bir də belə də, nadir hallardır. Keçək növbəti fotoya, növbəti fotoda Elnur müəllim. Burada düz demişsiniz də, heç, baxaq növbəti. Keçirib. Burada ox atırsınız. Necə deyək, hər gün 100 dəfə oxu nişangahdan atsan, bir gün 100% ora dəyəcək. Hər gün eyni işi görsən, əvvəl-axır nəticə olacaqdır. Yaxşı, oxunuz şov biznesdə kimə dəyib? Mən şov biznesdə haradasa deyiləm. Mən daha qıraq seriallardayam. Oxum da ancaq işimlə hədəfə dəyibdir. Deyirsiniz dəymiyim, hə? Mənə heç kimlə işim yoxdur. Yox, ümumiyyətlə, mənim heç kimlə işim yoxdur. Mənlə heç kimin işi yoxdur. Bilmirəm nəyə görə. Deyirlər ki, ümumiyyətlə, bu sahədə yaşlılardan biriyəm. Yaşlılardan biriyəm. Yaşlı deməkdir, aqsaqqal deyək. Ha, olsun aqsaqqal. Görəndirsən, Nur, sən düzəldirdin. Ona görə də bəlkə hörmət mənasından dəmin, heç kim mənlə işi yoxdur, mən də indi ondan su istifadə edib sözlümü deyə bilirəm. Heç kim də incimirəm. Hər halda... Ən azı üzə vurmur. Məncə sizi sevdiklərinə görə, doğrudan da siz öz belə istiqamətinizdə çox sevilən birisiniz. Həmçə də belə qalmağınız diləyilə. Keçək növbəti şəkilə. Yayda bu qeyimlə çəkiliş rahat gəlibsə, qışda düşünürəm ki, siz yay qeyimləri qeyinməzsiniz hər halda. Yayda bu yay çəklifdir. Bu yayda. Bu yay çəklifdir. İndi efirdə olacaqdır. Digər kanalda efirdə olacaq və bütün yay mən bu plaşda oldum. İsti olmadı, Elnur müəllim. 30 gün çəkiliş oldu. Yəni, variant yoxdur. İndi
Amma açıq havadı, kondisionersizdir. Yox, bağlı məkanlarda da plaşda olduğum fərqi yoxdur. Çıxartmadınız plaşı heç? Plaşı ancaq deməli motor deyilirdi. Bu plaş məndə idi. Stop deyəndə bunu çıxardıq ki... Nəfəs alarsınız. Bəli. Yaxşı, bu nəyin çəkilişidir? Bu serialın çəkilişidir. Körpü serialı var. Aha. İnşallah İctimai Televiziyada gedəcək. Emil Quliyevin işidir. Aha, xeyirli olsun, bol reyting olsun və sizə ən əsası davamlı gəlirli olsun. İnşallah. Keçirik Şölə xanımın şəkillərinə. Şölə xanım görə Instagramda nələr paylaşıb. Bir daha qeyd edim ki, bizim qonaqlarımızın Instagramda paylaşdığı şəkillər üzərindən biz analiz edirik. Şölə xanım çox belə qəribə baxışlarına yazıb ki, sus. Şölə xanım, kimi susturmaq istəyirdiniz? Valla bilmirəm, yəqin ki, ən qısa status yazmaq istəyirdim, ona görə sus yazdım. Qısaca, Şölə xanım qısaca cavab ver ki, sus. Çox ekstravagant şəkildir. Çox gözəl şəkildir. Yəqin ki, həm bu şəkildə bəlkə də susmadan baxmaq olmaz, ürəklərində danışıblar bəlkə, ona görə yazmışam sus. Aha. Ola bilər, qulağınız o qədər ayrı mahnılar eşitir ki, hansın ki, deyilsin ki, suslar oxumaz. Keçək növbəti şəkilə. Burada deyəsən, əməlli başda iş gedir, Şölə xanım. Bəli, burada Uzat Əlini mahnısının klip çəkilişi idi. Və çox maraqlı heyətlə çalışmışdım. Dostlarımız hal-hazırda sizin kanalda çalışır. Və kanallarda da gedir bu klip. Bu yaydı deyəsən, hə bu? Deyəsən ki, hə. Məncə də, mən səhv etməmsə bu yaydı. Keçək növbəti şəklə. Həyat mümkündürmü, insanın üzünə daim gülsün? Yazmışsınız ki, üzümüz daima gülsün. Sizcə həyat daima insanın üzünü güldürə bilirmi? Yox, həyat daima insanın üzünü güldürə bilmir. Ona görə də bunu yazmışam və pozitivə köklənməyə çalışmışam. Çünki son zamanlar bəlkə bir çoxların həyatında ağ və qara xətlər, o notlar var mənim də həyatımda. Ona görə də öz-özümə deyirəm ki, heç olmasa, belə də olsa biraz pozitivə köklənək, həyat qoy, kaş ki, həmişə özümüzə gülsün, inşallah. Gülsün, ümumiyyətlə, Elnur müəllim də, siz də, İnstagram, daha doğrusu siz Elnur müəllimdən biraz daha aktivsiz. Elnur müəllim çox az-az, nadirən şəkillər paylaşır. Nadir ağlardan, bilmirəm. Şölə xanım da, Şölə xanım əslində aktivdir, amma çox az yazıdan istifadə edir. Mən əslində daha da aktiv idim, mən bir dostum var. Nail Şadxan, mənim arası 1-2 minlə şəkilim var idi. O deyir, şöylə, bu nədir? Şəkil, şəkil, video şəkil. Mən yoruldum, poz olaraq. Amma aktiv olmaq yaxşıdır. Dedim ki, sənin xətir və mən olaraq pozuram və sırf lap az olanları və daha informasiya verən şəkilləri saxlayacam. Ona görə bundan sonra şəkil paylaşmaq istəyəndə, düşünürəm 10 dəfə, naidi yadıma salıram, sonra paylaşıram. Daha çox şəkillər işlə bağlıdır, yəqin ki, şəxsləri azaltmısınız. Elə hamısı işlə bağlıdır, inanın ki, gün ərzində o qədər, bax, məsələn, siz hər işdəydim, oradan da paylaşa bilərdim, Milli Konservatoriyada, hər gün elə sizin kanalın yanına keçirirəm, tələbələrimlə şəkil çəkirəm, nə bilim, video, o da ki, storylərdə paylaşıram, daha indi əsas postlarda az paylaşıram. Təbii ki, bizim digər qonağımızın da şəkilləri var. O nə paylaşıb, amma reklamlardan sonra Abgül bəy, Abgül bəy rəng aldı, rəng verdi. Reklamlardan sonra Abgül bəyin şəkillərini izləyəcəyik. Ey həyat, sən nə qəribəsən Sənə kimi, baxdın mənə Sənin kimi, baxdın mənə Gözlərini qarasıyla Güldü ömrümün, baxdın mənə Aylar keçir, illər keçir, axın olur Yadlar gəlir, doğma olur, yaxın olur Məhəbbətlə ötən ömür nağıl olur Ey həyat, sən nə qəribəsən Ey həyat, sən nə
Bədi Şölə xanım, təşəkkür edirəm. İfanız çox gözəldir. Çox sağ olun. Çox təşəkkürüm bilirəm. Mən təşəkkür edirəm. 27 ildir dalbadal, dayanmadan çalışdığım bir kollektivin əfsanəvi Qaya Dövlət Ansamblının mahnısını ifa eləmək mənim üçün çox qürur vericidir, çox şərəflidir. Və nə yaxşı ki, biz yaşayırıq, yaradırıq. İnşallah ki, gənc nəslimiz də mütləq bu gözəl mahnıları əzbər bilməlidir, mən düşünürəm. Bəli, siz ifa edəydə, mən burada əməli başda oxuyurdum belə. Görürdüm, bəli. Hərdən düşünürəm ki, bu, yəni, bəzən şüurlu olmur, Elnur mənim. O qədər bu bizim şüur altımıza hopub ki, əzbərləmişik bunu, eşitmişik, buna böyümüşük. Tək o deyil, heç vaxt dəbdən düşməyən bir mahnıdır bu. Bəli, çox gözəldir. Sözləri çox mənalıdır. Təbii ki, Qaya da ki, elə bir həmişə repertuarına fikir verən və məktəbdir. Məktəb demişkən, biz Abgül bəyin şəkillərinə baxacağıq. Abgül bəy də elə böyük bir məktəbdir, xanəndəlik məktəbidir. Abgül bəyin şəkillərinə baxacağıq, amma biraz da intizarda saxlayayım sizi. Saxlayayım biraz da, dostlar. Gedişmə var, yoxsa intizarda saxlayırsınız. Abgül bəy, biraz da intizarda qalın. Çünki daha bir qonağımız var və gələn qonağımız çox gənc, çox istedadlı. Mən ona deyirəm ki, Faris, sən doğrudan da çox-çox yaxşı yerlərə gəlib çatacaqsan. Çünki içində ki, bu işin sevgisi var və bu işə qarşı bu qədər belə həvəs var, mütləq ki, öz yerini uyğun, layiq bilinən yerdə tapacaqsan. Amma məndə olan məlumata görə, bu qədər tərifləyirəm onu, amma bizdə aşağıda Xəbərlər Departamentində ona həm də işgüzar tənbəl deyirlər. Bu qədər işgüzar insana niyə Elnur müəllim tənbəl desinlər? Biraz təzad var. Bəli, tam biraz deyil, əməlli başı təzad var burada. Yaxşı, gəlin Farizin özünü çağıraq. Fariz, Osmanlı gəlir, görək bunun təzadı nədir? Çox sağ ol bu çiçəklərə görə. Nə qədər qəşəng incə düşünmüsən sən? Çox sağ ol, xoşdur. İşgüzarlığını bilirdim, amma bu qədər incə düşündüyünü bilmirdim. Təşəkkür edirəm. Mən də sizə və eyni zamanda bütün tamaşaçılarımızı salamlayıram.
xoş gördük. Xoş gördük. Bir axşam səhnəsində də görüşmək varmış. Sən çox istedadlısan və biz də düşündük ki, sənin bu istedadını biz də biraz işıqlandıraq və sən bu yaxınlarda Türkiyədən gəlmisən. Bizim Xəbərlər Departamenti üçün öz mobil telefonuyla çox maraqlı sujetlər hazırlayır. Fariz dediyim kimi çox işgüzardır. Amma tənbəlliyini özündən soruşacağıq. Sən buyur, əyləş. Abgül bəyin şəkilləri var, onları izləyək. Fariz təsadüfən qız bürcü deyil. Fariz hansı qızdan? Xeyr, xeyr. Şir bürcü. Yaxşı, qızların könlü bu. Yaxındır da, ona görə işgüzar tənbəldir. Məndə də var, ona görə hiss elədim ki, məsələ yaxındır. Ola bilər, ola bilər. Fariz, bəli. Bu yeni taktikalardır? Yox, düşündüyüm sizə layiq olan ən gözəl hədiyələrdən biri də çiçək oldu. Təşəkkür edirəm, Fariz. Minnətdaram sənə. Edirəm. Mən harada əyləşəcəm, orada əyləşəcəm. Biz ora nəzərə tutmuşduq, amma... Ya fərqi yoxdur, yəni. Harada əyləşmək? Ürəyin harada istəyir, orada əyləş. Fərqi yoxdur, yəni. Neyse, ürəyin mənim kreslonda əyləşmək istəyir. Yox, eyb yox, mənim yanında əyləş. Əyləş, əyləş. Yox, əyləş. Yox, yox, problem. Mən bilirəm sən doğrudan da yaxşı oğlansan və kreslo əlimdən almayacaqsan. Amma yox, yox, estağfurullah. Zarafat edirəm təbii ki. Amma əyləş, ciddi deyirəm, əyləş. Çox sağ olun, öz yerimi sənə böyük məmnuniyyətlə verirəm, buyur. Çox sağ olun. Fariz, bir daha xoş gəlmişsən. Keçək Abgül bəyin şəkillərinə. Bəli, görünür. Da-da-da-dam. Abgül bəy, elə də qorxulu şəkillər deyilmiş əslində. Abgül bəy, hə, görür. Biz sizi həmişə zirvələrdə görmək istəyirik. Çox sağ olun, var olasınız. Amma bizim senaristimiz deyir ki, Abgül bəy niyə yüksək hündür mərtəbəli binanın üstündən şəkil çəkdirməyib? Yox, mən çox hündürlərə çıxmaqdan çəkinirəm, itaat edirəm. Amma doğrudan da bizim o keçən illəri səfərimiz olub. Yəni biz getdik musiqisi dostlarımızla. Təbii ki, biz muğamlarımızla, milli musiqimizlə biz Azərbaycanımızı təmsil edirik. Və o şəkildə orada çəkmişik Dubayda. Yaxşı eləmişsiniz. Həmişə iş gəzirmişsiniz, olasınız. Həmişə belə səsiniz yüksəklərdən gəlsin. Növbəti şəkilə keçək. Növbəti şəkildə də biz Abgül bəyin çox belə maraqlı bir qaval görürük əlində. Bu qavalı xüsusi tutma şəkli var, yoxsa yəni belə tutulur, yoxsa hər hansı bir fərqliliyi var? Hanı görmürəm mən. Görəcəksiniz indi. Bax, qabaq monitora verin. Monitora gəlməlidir əslində. Aha. Hə, qaval əslində tutumu elədir ki, belə deyək. Bu qaval oxunan vaxtı, yəni təsnif oxunan vaxtı, mahnı oxunan vaxtı fırlanmalıdır. Sən onun üzərində ritim vurub oxumalısan. Aha. Amma muğam oxuduğun vaxtı onu fırlamalısan. Götürə bilərəm onu? Bəli, bəli, götürür, mən izah edeyim, yəni bildiyim qədər. Eyni qavaldır deyəsən? Bəli, bəli. Çox gözəl, çox əzələ. Ən sevimli qavalımdan biridir mənim. O qavalı mənim ustadım Zabit müəllim hədiyə verib, xalq artisti. Efir vasitəsilə salamlayıram ustaq sənətkarımızı. Hə, qavalı o cürünə tutublar xanəndələrimiz bizim. Gətirim. Bu ötürücü bir vasitə kimi o vaxtki xanəndələrimiz bunu belə oxuyurlar. Səs oxunu çəkir. Yansıyır. Səs buradan əks-səda versin. Aha. Tamam, o vaxtlar mikrofon olmuyor. Bəli, bəli. Mikrofona siz danışın. Hə, mikrofon olmadığına görə o vaxtlar... Bu qavalı bu cürünə tutub oxuyurlar. Həm burada səsin keyfiyyəti gözəlləşib, həm də qabağı ötürmək, tamaşaçıları ötürmək üçün. Və fırlayıb bu cürünə də ritim vurub oxumaq üçün. Daha ritmikdə? Bəli, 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 tamamladınız. Yəni, mən bildiyim qədər. Yəni, mən də bunu bizim ustad sənətkarlarımız, Allah rəhmət eləsin, Canalı müəllimə, Canalı Əkbərova və o vaxtı o efirdə mən baxmışdım, o izah eləmişdi, oradan öyrənmişdim. Yəni, belə deyim. Aha, çox maraqlıdır. Bu mənim sözümdür, ustadların sözüdür. Çox maraqlıdır. Misal üçün, siz onlardan öyrənmişsiniz, mən sizdən öyrəndim. Çox mənim üçün maraqlı bir informasiya oldu. Milli səsdə aparıcılıq eləyəndən sonra belə həvəsim yaranır. Biraz ehtiyatlı olun, yəni. Çox gözəldir. Çox sağ olun, var olun. Həmişə, baxın, belə sizinlə olsun bu qaval. Var olasınız. Və bizim sənətkarlarımızı da mən istərdim, təqdim edim tamaşaçılarımıza. Bəli, bəli. Kamança ifaçımız, Respublikamızın əməkdar artisti Rauf İslamov, Milli Konservatoriya müəllimi. Xoş gəlmişsiniz bir daha. Yəni, orada müəllim çalışır Milli Konservatoriyada və eyni zamanda tarizən, gözəl tarizənimiz gənc sənətkar Nurlan Cəbzadə, Nurlan bəy də
Milli Konservatoriyada müəllim çalışır. Ne güzel, hoş gelmişsiniz dostlar bir daha. Siz ifa ederken doğrudan... Şöyle Hanım'ın müəllim yoldaşlarıdır. Maşallah, bayaqdan biz Şöyle Hanım'la danışırıq, səsdən danışırıq. Şöyle Hanım deyir, filankəs mənim tələbəmdir, filankəs mənim qrup yoldaşımdır, filankəs mənimdən dərs alır. Bütün milli səsin uşaqları hamısı Şöyle Hanım'ın... Bəli, mən baxdım, birinci dəfə çox kısa bir kadra baxdım evə girərkən. Nə səs, tanış səs eşitdim. Elə bugün də sizin verilişinizdə tanış səs eşitdim deyə Hüseyni o dəqiqə tanıdım. Və açdım, baxdım, bir tərəfdə Elnur oturub, mənim magistr yoldaşım, artıq müsiflər heyəti kürsüsündə və üzbəüz mənim tələbələrim oxuyur. Və bu doğrudan çox qürur vericidir, çox xoşdur. Və mən çox sevinirəm ki, milli bu musiqilərimiz ki var, onlar yenidən təbliğ olunur və doğrudan da layiqli, gözəl gələcəkdə hətta bizim qədər fəxri adlar ala biləcək və məktəb kimi gələcəkdə təbii ki, üzərlərində çoxlu çağırsalar belə gənclərimiz var və təbii ki, mən hər birinə iştirakçılarımıza uğurlar arzulayıram və ən əsas da, səhv eləməsə, Şəhriyarın rejissor, Şəhriyardır sizdə. Bəli, Şəhriyardır. Hə, o da dostum, elə o Uzat Əlini klipinin rejissorudur. Yəni, bütün dostlarıma, sizin bütün heyətinizə, komandanıza, aparıcılara uğurlar arzulayıram. Çox sağ olun, minnətdarıq Şöylə xanım. Biz bütün qonaqlardan danışdıq. Keçək indi Farizə. Fariz yeni gələn qonaqlarımızdandır. Şəkillər tamamlandı da. Aa, mənə deyirlər ki, Abgül bəy, bir daha bir şəkil var. Abgül, benim fikri qalıb şəkillərdə. Sakit olsaydım bəlkə də. Bax, özünüz keçdiniz şəkillərə. Bizim dəyərli insanlarla birlikdə. Bəli, bəli. Bizim gözəl xanəndəmiz Mirələm Mirələmov dostumuz və Hacı Nuran əzizimiz. Bu, deməli, Muğam müsabiqəsinin qala konserti keçirildi. Avqust ayında bizim Şuşamızda. Və o konsertdən çəkilib bu şəkil Cıdır düzündə. Abgül bəy, bu şəkili çəkdirəndən sonra başınıza hər hansı bir iş gəlmədi? Yox, bilirsiniz. Maraqlı sual. Yox, biz sınaq eləmişik, yəni bizə düşərli olub. Şuşada mən də Nuran bəynə şəkil çəkdirmişəm. Açığı, mən risk eləmirdim şəkil çəkdirməyə. Hamı çəkəndə dedi ki, Şöylə xanım, olar sizdən şəkil çəkək. Mən də çəkdirdim ki, hə, axır ki, yəni qorxma da risk elə. Və yəni şükür Allaha, sağ salamatçılıq. Yəni belə deyək. Kişinin adını niyə belə çıxardıblar, mən başa düşmürəm. Belə deyək də Şuşada çəkdirmək olar. Şuşada olar. Amma bu şəkilə qədər deyəsəm, bir dəfə də çəkdirmişsiniz, hə? Şuşada çəkdirmişik elə. Təhlükə soğuşur. Söhbət Şuşadan düşmüşkən bir xəbəri nəzərinizə çatdırım. Hal-hazırda Şuşaya qar yağır. Təşəkkürlər, Fariz, təşəkkürlər. Operativliyinə görə təşəkkür. Mən bilmirəm, sənə niyə xəbərlərdə işgüzar tənbəl deyirlər. Mən eşitdiyimin yalancısıyam. Onu İlmam əlimdən soruşarsın. Mən bilmirəm, amma ki, bu qədər operativ uşağa, bu qədər işgüzar uşağa niyə elə desinlər? Özündən soruşacaq, amma Abgül bəy madam ki, şükür etdi ki, hər şey salamatçılıqdır, hər şey qaydasındadır. Biz təbii ki, Hacını çox sevirik, bu bir zarafatdır. Əlbəttə zarafatdır, təbii ki. Hacı Nuran dostumuzdur, çox yaxşı insandır. Düzdür, arada inciyir belə zarafatlardan bəzən, amma çox istəyirik onu. Bəli, bəli, Allah can sağlıq versin. Amin, hər kəsə, ona da onun içində. Canlı ifa ilə mikrofon sizdəyikən bir canlı ifa işidəkmi? Olar. Əlbəttə, buyurun, səhnə sizin. Hə, digər mikrofonla, bəli. Var, bizim orada mikrofonumuz var. Var, hə. Mənkül oldum, aman, aman, yana, yana
gözüm, şirin sözüm aldı benim canım. Ben sana heyran, sevgili canım. Ben sana kurban, sevgili canım. Ay hanım, hanım sen benim canım. Gel sarıyalım, kurban olum ay hanım. Ay hanım, hanım sen benim canım. Gel sarıyalım, kurban olum. Bravo, bravo dostlar. Çok güzeldi, çok feyziyab olduk. Hakikaten böyle gözümüzün, könlümüzün, kulağımızın sesi açıldı. Fası açıldı daha doğrusu. Möhteşemsiniz. Rauf Bey, o kemançanı necə siz dillendirirdiniz? Rauf Bey, bizim göğüs ustası sənətkarımız Alim Qasımovdan birlikte çalışır. Ben de bütün... Hamının akşamı xeyir olsun. Hamını salamlayıram bütün qonaqlarımızı. Valla mən özüm 30 ildə hələ tapa bilmirəm ki... Onu necə, o necə edirsiniz? O belə çox gözəl deyə. Gözəl gülümüz olsun. Elə bir danışacaq kemança belə. Mən bütün diqqətimi vermişdim ora ki... Doğrudan... Valla bu da bizim doğrudan bizə nəsib olan bu alət. Mən çox şadam ki, bizim belə milli alətlərimiz Bəli. Var. Milli musiqimiz var. Yəni bunlar... Bizim sərvətimizdir. Biz də çox şadıq ki, bu sərvətimizin keşiyində azad olsa dayanmışıq. Həmişə keşiyində dayanasınız. Təşəkkür. İşinizin başında olasınız. Reklamlara keçid alırıq. Daha sonra bir axşam səhnədə davam edəcək dəyərli izləyicilər. Təşəkkürlər Cəfər Linski Bənd və mən bayaq söhbətim yarım qaldı. Daha doğrusu reklama keçdik. Təşəkkür edəcəm bir daha kemançada Rauf bəyə, eyni zamanda tarda isə Nurlan bəyə var olasınız. Daha bir təşəkkürüm var. Mən Səidə xanıma minnətdaram. Təşəkkür edirəm ki, bugün məni belə ürəyim istəyən kimi make-up edib. Eyni zamanda Nika Fashion Boutique-a təşəkkürümü bildirirəm. Bugünkü geyimimə görə bizimlə bərabər addımlayırlar. İş birliyimiz davamlı olsun. Təşəkkür edirəm qonaqlarımıza ki, bizimlə bərabərdir. Bizim bu istedadlı oğlan, həmkarımız, deməli, bacarmazsan sözündən, dəyərli izləyicilər, motivasiya alır bu adam. Deyirsən, Fariz, bacarmazsan, deyir, necə bacarmıram, bu mənim motivasiyamdır. Fariz, səni yolladıq ki, gedəsən məzuniyyətə. Sənə demədi ki, alasan telefonunu, bahalı markalı telefonunu əlinə, düşəsən İstanbulun küçələrinə sujet hazırlayasın. Bu içindən gəlir, yoxsa necədir? Eynən, yəni mənə kimsə nəyisə bacarmazsan dedisə, vəssalam. Yaxı, kim demişdi bacarmazsan? Operatorımız demişdi, hə? Dedim ki, mən bəs kim gəlmək istəyir məndən Türkiyəyə əgər getməli olsa... Sən zəif damarını tapıb. İndən belə sənə deməyəcəklər ki, nəsə eləmək lazım. Deyəcəklər, bu bacarmısan. Elnur müəllim yaxşı bilir o söhbətləri. Ona görə, bax, düz dedi ya. Hər bir qəhrəman güclü və zəif tərəf olur. Sınaydan biləm, sən zəif tərəfini verdiksə, ələbsi yox. Təki, zəif tərəfimiz kimi bundan istifadə eləsinlər, yetərlidir. Fariz, getdin və maraqlı sujet hazırladın. Buyur, danış təəssüratlarını elə. Əslində, hə. Məzuniyyətə getmişdim və sadəcə telefonum idi üstümdə. Bir də şirkətdən mikrofon götürdüm hər ehtimala. Dedim, alınmazsa alınmaz, amma çalışacam alınsın. Getdim, nə gördüm, telefona çəkdim və orada qarşılaşdığım maraqlı məqamları mövzuya çevirib sujet hazırladım və nəticədə 6 sujet hazırladım. Yəni, bir neçəsi qalıb, onlar da böyük sujetlərdir, onlar da bu yaxınlarda efirə gedəcək. Əsas odur ki, şirkətin mikrofonunu qaytardın, yoxsa qaldı? Elnur müəllim, əsas başqa məsələdir. Əsas olan başqa məsələdir. Öz aramızda o sujetlərə görə əlavə qonorar yazdılar sənə. Yazdılar qonorar. Deyirlər, maaşda nəzər alacaq. Hə, bax, rəhbərlik özü izləyir. Yəqin ki, nəzərə alacaq mütləq. Yəqin ki. Elnur müəllim, motivasiya biraz da odur da. Deyil mi? Təbii ki, hara fırlasan, hara fırlasan, gəli vaxtında maddiyyata dirəm. Bəli, gəlin, baxaq görək Farizin hazırladığı bu doğrudan da olmaz deyilən sujet nədir, nə çəkib İstanbulda və bizim izləyicilərimiz üçün, xəbərlər üçün nə gətirib? Diqqət ekrana. Həm rəqs edirlər, həm oyun oynayırlar,
həm də kənd təsərrüfat məhsullarından dadırlar. Bugün, eyni zamanda bu həftə Qaradəniz həftəsi adlandırılır və bu həftə çərçivəsində bütün Türkiyədə şənliklər təşkil olunur və şəhərin müxtəlif yerlərində bu formada kənd təsərrüfatı yarmarkalar təşkil edilir. Şənlik yani çoğunlukla vatandaşın bütünləşməsiyle alakalı daha güzel olan bir şey. Yani bir nevi eğlence gibi, kültür gibi, vatandaşın birbiriyle kaynaşması gibi. Bu şenlikler her yıl düzenleniyor. Özellikle Karadeniz bölgesinde ve Türkiye'nin birçok yerinde. Yöresel ürünler tanıtılıyor burada. Bu şekilde. Yarmarkada baldan halvaya, qara tutdan şam qozu şərbətinə, tomat pastasından pendirə, sabundan təbii daşlı məhsullara qədər bütün çeşidlər var. Həm də satılan məhsullar bazar qiymətindən aşağı təklif edilir. Köy peyniri var, tereyağım var, kaşar peynirim var, otlu peynirim var, erzincan tulumum var, güvermiş peynirim var, balım var. Trabzon var, kebir ekmeği bunlar. Ekşi maya ve tam buğdaydan yapılıyor. Ağır bir ekmektir. 12 saat fırında pişer. Taş fırınlarda. Kısık ateşte pişer. Odun ateşiyle. Kaç TL bunlar? Bunların kilosu 30 lira. Bunlar sizin milli yemekler. Aynen. Nasılsın? Trabzon'un tereyağısından, peynirinden, kuymağından, her türlü şeylerinden, yani yöresel ürün adı altında yani. Yalnızca burada mı getiriliyor yoksa tüm Türkiye'de? Türkiye geneli. Türkiye geneli. Trabzon Karadenizler günü oluyor. O şekilde böyle fuar alanlarına gelip teşkil edip böyle ürünlerimizi sergiliyoruz yani. Bütün çeşidler organik olduğundan bu məhsullara tələbat da çoxdur. Elə buna görə də bu kimi yarmarkalar hər il olmaqla 10 və 7 gün təşkil edilir. Fariz Osmanlı, Türkiyə, Space Xəbər. Fariz. Təşəkkürlər dostlar. Fariz, doğrudan bunu telefonla çəkmirsən? Bəli, yəni sadəcə bax burada göstərimlər. Yəni, sadəcə bu telefonla çəkmişəm və salam. Rejissorluğunu da özün etdin. Bəli, hər şey. Montaj, çəkiliş, operatorluğu, montaj işini və eyni zamanda müxbir işini. Sən çox istedadlısan doğrudan. Yaxşı, digər sualıma cavab ver. Digər sualım başqa bir. Buyurun, Elnur mən. Bilirəm ki, gələn sefer sənə bir sən necə deyəcəklər. Sən bunu pulsuz bazarmarsın. Ya da deyəcəklər ki, ya da deyəcəklər ki, bax, Nübar sənin ağılına saldı o sualı sözü. Əslində, mənim üçün ən yaxşı motivasiya ilə, bax, rəhbərliyim mənə göstərdiyi ən yaxşı motivasiyalardan biri də, bax, budur. Bir axşam səhnəsi. Təşəkkür edirəm. Təşəkkürlər, Fariz. Bu bizim borcumudur. Sən bizim həmkarımızsan və gələcəyi parlaq dostumuzsan. Səni gələcəkdə çox yaxşı yerlərdə görməyi diləyirəm və bilirəm ki, olacaqsan. Yaxşı, aparıcı olmaq istəyirsən? Yaxşı aparıcı olmaq üçün... Yaxşı aparıcı demədim. Yaxşı aparıcı olmaq istəyirsən? Yaxşı aparıcı olmaq istəyirəm və bunun üçün də bizim sənətkarlarımız, müəllimlərimiz bildirib ki, yaxşı jurnalist olmalısın. Mütləq. Onun üçün də hazırda yaxşı jurnalist olmağa çalışıram. Mütləq və bu doğrudan çox düzgün vurgulanmış bir fikirdir. Aparıcı yaza bilmirsə, özünü ifadə edə bilmirsə, burada artıq böyük bir sual var. Mütləq yazmaq lazımdır, qələmin də çox gözəldir. Keçək növbəti sujetə, görək növbəti sujetdə Fariz nə hazırlayıb? Türkiyənin İstanbul şəhərində yerləşən ən maraqlı yerlərdən biri də arxamda gördüyünüz kitab bazarıdır. Hansı ki, bu bazar 1458-ci ildən bəri fəaliyyət göstərir. Bazarda yalnız və yalnız kitaba, dəftərə rast gələ bilərsiniz. Bura köhnə və yeni kitabların satıldığı tarixi bazardır. Bəyazit məscidi.
Tarixi İstanbul Universiteti, Qapalı Çarşı və Bəyazit Dövlət Kitabxanasına yaxın olduğu üçün əvvəllər bura mədəniyyət mərkəzi olub. İkinci əl kitab satıcılarının və satılan kitabların prioritetləri və keyfiyyətləri zamanla dəyişsə də, yenə də Fatihin ən çox ziyarət edilən yerlərindən biridir. Sahaf olan bir insan həm kitabın içeriğini biləcək, həm yazarını biləcək, həm ilmini biləcək. Osmanlıcası, Arapçası, Farsçası olması gerekiyor, yabancı dil bilmesi gerekiyor. Sahaflığın kısacası, yani Bursa'dan, Edirne'den, Fatih'e, Fatih'ten, Eyüp'e, Eyüp'ten, Ayasofya'ya, Ayasofya'dan Kapalı Çarşı'ya ve tam tarihini kesin bilmiyorum ama bildiğim kadarıyla 1887 ya 82 ya 87'den beri de bu mahalle toplanmış bulunuyor sahaflar ve hala buradayız. Bazarda müasir kitablarla yanaşı 19. əsrdən bugünümüzə qədər gəlib çıxan daş kitabələrə də rast gəlmək mümkündür. Əsrlərin tarixi fakturasını hiss etdiyiniz bazarda nadir əsərlərdən tutmuş dərsliklərə və kitab sənətini əks etdirən məhsullara hər cür kitaba rast gəlmək mümkündür. Lakin satıcılar deyir ki, artıq alıcılıq qabiliyyəti azalır. İnternet hepsini bozdu. O zamanlar nasıl idi? Eskiden daha iyiydi ama sonra şimdi diyelim ki şunu 5-10 seneden beri bozuldu. Herkes sevdi kitabı şeyler yani. Yani gönüllü birisi macerayı, birisi roman, birisi tarih. Yani kimin yaptığı şey değil. Herkesin arzusuna bağlı. Qeyd edək ki, bazarın iki qapısı var. Biri Bəyazit məscidinə, digəri isə Qapalı Çarşıya gedən yol açılır. Onda bildirək ki, ilk türk mətbəəsi İbrahimin büstü də burada yerləşir. Fariz Osmanlı, Space Xəbər, Türkiyə. Fariz, əllərinə sağlıq. Sahaflar Çarşısı doğrudan böyük bir tarixdir. Və oradan sujet hazırlamağın da məncə çox yerinə düşüb. Eynən. Hətta orada bir axsaqqal da var. Kitab bazarının düz qarşısındadır. Düz 50 ildən çoxdur. Eyni çınar ağacının altında durub öz kitablarını, yazdığı kitabları satır və eyni zamanda antik əşyaların alışını, satışını həyata keçirir. O Sahaflar Çarşısının Bəyazit meydanında var antik əşyalar. Elur mənim, dəhşətli antik əşyalar var. Sizin o yazı maşını oynayanda, yəni bu ilindir. Belə başa düşdüm ki, bütün dünyada bu internet həqiqədə kitab oxumağı öldürübdür də. Yəni, belə yoxa çox təəssüf olsun. Çox təəssüf olsun. Belə hesab eləyək də, yəni ki, audio kitabları etsimsə qulaq asılmaq. Amma onun yerini vermir o kağızın, bilirəm, o ətirin. Yəni mən audio qulaq asa bilmərim. Qulaq asa bilmərim audio kitabı. Onu o belə kitabı belə vərəkləməyin öz ləzzəti var da. Elə Elnur müəllim vərəkləmək demişdi, dedi. Biz Elnur müəllimdən söhbətimizi davam edəcək. Sırf Elnur müəllimdən maraqlı bir rubrikamız var. Amma ondan öncə apacılar da budulaşdırmaq olmuyor. Şölə xanımdan ifa istəyəcəyik. Təşəkkür. Bye.
Teşekkürler. Şöyle Sefer Aliyeva. Buyurun burada eyleşin. Ben eyleşmirəm. Buyurun. Yaxşı. Değerli izleyiciler, yalan danışmaq yaxşı deyil, ama mahnıda da deyilir ki, yaxşı deyil. Şirin Hanım, həmişə belə yeniliklerle efirde olasınız, səhnədə olasınız. Çok sağ olun, teşekkür ederim. Ve nəzərinizə çatdırım ki, Nübar Hanım, verilişi çok baxımlıdır. Reklam fasiləsində benim həmkarım artık benimle beraber pedagoji fəaliyyət göstərən bizim əməkdar artistimiz Nurlan Növrəsli ile zəng vurmuşdu. Ne güzel, salamlayırıq Nurlan Bey'i. Bizim güzel... Onu da gözlüyürüm, ağlımda ilki Nurlan Bey de. Buradan el ipucu vermiş oldum. Xanəndəmizi de çok çok tərifledi. Aziz dostlar dedi ki, hal-hazırda izləyirik ve doğrudan da çok zövq aldı ifanızdan. Var olasın. Biz de salamlayırıq, var olsun. Çok doğrudan yaxşı insandı, hem de çok güzel sənətkardı. Mən çok değer veririm ona. Teşekkürler. Bir daha Nurlan Bey sizi burada gözləyirik. İnşallah Nurlan demişim. Nurlan'ı sizden evvel ben gözləyirəm. Dedim ki mütləq bak zəng vuracağım. Vaxtında gelersen məşqimiz var inşallah ki konsert verməli. Nurlan Növrəsli gözləyirəm. İnşallah. Bu dəfə bizim Nurlan Cəbzadə gəlib verilişə. Gələn dəfə Nurlan Növrəsli gəlir inşallah. Nurlanlar devam edir. Bəli. Keçək Elnur müəllimə. Elnur müəllim. Bizim senaristimiz Pərviz Arif deyir ki, aha, Elnur müəllim senaridə olanda, maşallah senaridə də səhər girirsiz, axşam çıxırsız da bilmirəm. Necə olursa, yəni səhər ondan axşam 11-ə qədər senaridə olursunuz. Bəli. Hə. Olursunuz da, yəni senari 100% Elnur müəllim. 100% garanti. Mən orada olanda, hə, mən olmayanda bilmirəm. Hə, hətta, yaxşı. Pərviz Arif deyir ki, Elnur müəllim senaridə olanda keçmiş günlərdən, maraqlı hadisələrdən xeyli belə danışır, xeyli misallar çəkir. Biz də fikirləşdik ki, madam ki elədir, Elnur müəllim... Bəli, mən xoşlayıram yeri gələndə o misalı demək, öz adımla demək biraz olmur. Ona göre misal kimi deyilsin. Ötüb keçir də. Bu da yaxşı bir variantdır. Bu, Elnur müəllimdən də bunu öyrənmiş oldum. Keçək bizim sizlə hazırladığımız rubrikaya. Deməli, Elnur müəllim, mən sizə iki zid atalar sözü deyəcəm. Siz onu açacaqsınız. Buyurun, görək. Deməli, əks mənalı atalar sözləridir. Bugünün işini sabaha qoyma, tələsən təndirə düşər. Bugünün işini sabaha qoyma, o mənadadır ki, sabaha qoyma, ama sabahları çox da tələsmə. Yox, bu nəsə, uyğun gəlmir. Mən, yəni bu sözü atalar deyiblər, indi mən biraz yarım çatmır, ona göre qalmışam belə. Buyurun, ama o tələsən təndirə düşər sözü biraz düz deyil. Tələsən tərsinə düşər. Tərsinə düşər. Əslində, o daha bəli. Mən elə işmişəm, əslində... Onsuz da bəzi atalar söz, ümumiyyətlə elə misallar, sözlər var ki, onlar dilimizdə işləndikcə öz formasını itirir. Sözlər dəyişir. Tələsən təndirin yanında nə işi var? Ola bilə qaça-qaça gəlib, əyəqi təndir edib düşüb orada. Keçək növbətiyə. Deməli, dama-dama göl olar, quyuya su tökməklə quyu dolmaz. Çox tərs deyil, Nur müəllim. Mən bilmirəm bu atalar sözündən mütəxəssis kimi Pərviz Arif görür necədir. Pərvizin özünü də test edəcəyik. Dama dama göl olar, yəqin ki bu gördüyümüz işə aiddir də. Bəli. Gördüyümüz işə, atalar sözü məcazi mənalıdır axı. Bəli, bəli. O birisi də ki, quyuya tökməklə o adamın qabında olmayan. O çox gözəl misaldır. O gözəl misaldır. Həmin insanın qabında yoxsa, başa sal xeyri yoxdur. Bəli. Yəni, şəxsən məndə sluq deyirlər də. Səs duyumu. Səs duyumu yoxdur. Nə qədər siz əziyyət çəksəniz də xeyri yoxdur onu sizə demək istəyirəm. Nə qədər güclü mütəxəssis də olsa. Hələ biri də var. Deyir, əldən qalan 50 il qalar, dəmir isti-isti döyərlər. Heç ağlımıza gəlməmişdi, baxın. O uyğun gəldi. O uyğun gəldi. Əldən qalan 50 il qalar. Ona görə də dəmir isti-isti döyür. O doğrudan uyğun gəldi. Abgül bəy, biz bəlkə sizinlə senari işini həll eləyək. Yaxşı yazırsın. Yaxşı alın. Müraciət eləyin mənə. Yaxşı. Pərviz eşitməsin. Öyrənməyin yaşı yoxdur. 40-ında öyrənən görunda çalar. Öyrən, yaqın o 40 yaşına kimi deyiblər də, 40 yaşına sonra o söz əhəmiyyətini itirir. Mən düşünürəm ki, müasir zəmanədə öyrənməyin həqiqətən də yaşı yoxdur və 40-ında da öyrənə bilərsən. Elə əsas odur ki, sən ürəyində qalmadı, öyrəndin, elə görəndə fərqi yoxdur. Harada əsas odur ki, yəni sən öyrəndin. Bir də artıq
bu yeni nəsə öyrənmək siz dediyiniz kimi yaşı yoxdur və 40 yaş da artıq yəni yaşlılıq sayılmır. Bəli. Yaş formaları da dəyişir. Hüseyin Rəcbəyovun belə bir kəlməsi var ki, əgər bilsəydim ki, Məşədi Badova o fikirləşəndə 50 yaşında fikirləşir. Bəli, bəli. 50 yaşına çatanda deyib ki, onun nə yaşı var ki? Onu indi Hüseyin Rəcbəyovun mən yavaş-yavaş başa düşmək istəyirəm də. 50 yaşınız var sizin? Yaxınlaşır. Soruşmuram yaxşı, Nur müəllim. Problem yoxdur ki, yaxınlaşır. Gələn il 50-dir. Hə. O bir sildə 50 neçə? Gələnlərə 50 desə, maşallah. O bir sildə 51 olacaq. 51 olacaq. Teymur müəllim, bizim aktyorumuz, o həmişə deyəndə ki, Teymur müəllim, neçə yaşın var? Deyir, 50 neçə. 50 neçənin içində 51 ilə 59 arası gedir. Mənə həmişə gənc müğənni deyən kimi, mən deyirəm ki, mən artıq yəqin ki, yavaş-yavaş da orta yaşdan keçmişəm də. Yəni, hər dəfə deyirsiniz, gənc düzdür, mənim özümə çox xoşdur. Amma yəni, bunda bir yaşım var da. Şələ xanım, belə bir ifadə var, düzdür, bu bizim senaryoda yoxdur. Mən özüm fikirləşdim ki, bunu da bu sualda çəkim. Deyir ki, qadından yaş, kişidən də maaş soruşmazlar. Ümumiyyətlə, necə baxırsınız bu fikrə? Yəni, bu atalar misalına. Əslində, mənə məsələn, xanımların özü də deyir, bəylər də deyir ki, xanımın yaşı onun görünüşünə görə qiymət verilməlidir. Yəni, əgər sən qəlbən və zahirən gəncsənsə, heç vaxt sənə deyə bilməzsən, kimsə deyə bilməz ki, məsələn, sizin bu qədər yaşınız var və yaxud da nə? Xanımın hər zaman 18 plus yaşı var, vəssalam. Bəli, çox dedik, 17 plus. Kişilərinlə maaş söhbətini, kişinin o hərəkətinə, geyiminə, keyiminə, ürəklə hərəkətinə baxanda bilirsən ki, bu necə Bəli, ayqqablarına baxanda, saatına baxanda bilmək olur. Onunla dalada bilər, biraz o gözündə parıltı var, o qalır. Elnur müəllim, o kişilərdə də qadınlarda da elədi, işləyən hamı da elədi. Döndü Farisin motivasiya məsələsinə, yəni pul önəmlidir. Yox, fikirləşmirsən, pul qazanan vaxtların qalan babaqdadır. Deməli, mənim bir həmkarım var, ağa, o da televiziya həm də radio aparcısıdır. Mən çox balaca başlayanda televiziyaya onunla səhər efirinə çıxırdım və o davamlı Elnur müəllim puldan danışırdı. Pul, motivasiya, pul. Mən də deyirdim ki, ağa, sən niyə belə ancaq puldan danışırsan? Sonra gəldim, çatdım ağanın yaşına, deyirəm ki, yox, önəmliymiş, pul önəmliymiş. Eyni şey, bəli, bizdə də ifaçılar arasındaydı. Məsəl üçün, qanarara gələndə mən deyirəm ki, yox, mən bu qiymətə getməyəcəm. Uşaqlar baxırdı, sən çox göylə gedirsən, bəs biraz aşağı düşmək lazımdır. Cəmi bir neçə ildən sonra görürəm ki, artıq mənə də vurub keçmək istəyir. Deyirəm, sən bu dəqiqə göylə gedirsən, deyəsən, yəni mənə də vurub keçirsən. Ona görə, yəni, həqiqətən də insan düzdür, hər şeydən əvvəl motivasiya sənin sevimli işin olmalıdır. Hər səhər sevə-sevə durub gəlməlisən işi və məsələn, mənim rəhmətli müəllimim, bizim xalq artisti Rauf Babayev, Qaya Dövlət Ansamlının bədii rəhbəri, o hər zaman 82 yaşında dünyasını dəyişdi. O gündə qədər işinə sevə-sevə gəlirdi və deyirdi ki, əgər sən sevimli işinə məşğul deyilsənsə, o qazandığın pul da heç vaxt sənə xoşbəxtlik gətirməyəcək. Heç bir bərəkəti olmayacaq. Və dəyərli izləyicilər, biz də sevdiyimiz işi sizə təqdim etməyə çalışırıq. Sevdiyimiz burada olan hər kəs öz sevdiyi işlə məşğuldur. Və sonda bu atalar sözünü ünvanlamayacaq, amma yaxşı sözü qoy bunu deyim. Düz-düzdə qalar, əyri otur, düz danış. Biz də həmişə düz-düzlüyündə qalsın həyatımızda. Bunun üçün çalışaq. Təşəkkür edirik dəyərli qonaqlarımız. Ümid edirəm ki, ümid edirik bütün komandamız adından ki, zövq aldınız və gedən bir saat yarımı boşa sərf etmədiyinizi düşündünüz. Çox sağ olun dəvətə görə. Həqiqətən çox maraqlı bir verilişdir mənim üçün. Yəni, həm muğam, həm estrada caz, həm xəbərlər, Və həm də mən. İnformativ keçdi. Həm. Hər verilişlərin, belə deyək, axşam da olsa bütün günün yekunu vurulası bir verilişdir. Təşəkkür edirik, çox sağ olun. Vurulası. Şələ xanım minnətdarıq, Abgül bəy minnətdarıq. Fariz, buyurun. Çox sağ olun. Mənim yanı bu verilişə bizim əzizimiz prodüsür Təranə xanım dəvət eləyib. Əlbəttə ki, sağ olsun. Yəni, mən çox verilişə getmirəm. Yəni, minnət kimi çıxmasın. Amma bu Spirit televiziyası bizim üçün əzizdir. Siyavuş müəllimin burada zəhməti var. Məncə, Siyavuş müəllimin adını eşidib siz elə bu ünvana gəlməyə. Əlbəttə, Müşfiq müəllim Allah sana sağlığı versin. Həsən müəllimə bir çox bütün əməkdaşları Allah sana sağlığı versin. Yəni, bu kanal bizim üçün doğmadır. Ona görə də hər zaman bu verilişlərə sevə-sevə gəlirik. Minnətdarıq, Abgül bəy, çox sağ olun. Biz də zövq aldıq sizin səsinizdən, həm də komandanızdan. Fariz, yeni xəbərlərin izindən gedirsən.
Səni yeni-yeni zirvələrdə görmək diləyilə. Baş üstə. Qubaya da buradan, Quba idi da. Eynən, Qubaya da və bütün Azərbaycana salamlar. Bilirəm ki, Farizin əzizləri doğmaları izləyir. Həm də mənim də anam atam izləyir. Nefşalıya da salamlar. Onların da sizə salamı var. Təşəkkür. Onda bir dənə də Gəncəyə də salamlar. Mənim də doğmalarım orada mənə izləyir. Onda mən Qaxna Zaqatalaya da salam göndərirəm. Mütləq, Abgül bəy siz qal. Biz də ümumi Şirvana, Şamaxıya, Azərbaycana, Qobustana salam olsun. Amma bir xahiş eləyəcəm. Elə hamı salamlaşmışkən mən Azərbaycan, Güney Azərbaycana da buradan təşəkkürlər, xəbərçi, xəbərçi bir imzası. Yeri gəlmişkən bu detalı da unutmayım. Bütün bakılılara da buradan salamlar. Mütləq. Bütün Azərbaycana salamlar. Bütün Azərbaycana salamlar. Axşamınız xeyir dedik, gecəniz xeyirə qalsın. Cəfərlinski bənd, Elmir, Emin, qarışdıra bilərəm, Emin Elmir, Yaşar, Kənan və bizim səs rejissorumuz eyni zamanda Elşən bəy. Süpan, sən də çox sağ ol. Bütün komandamıza təşəkkür edirik, bütün operatorlarımıza. Dostlar, bir daha sağ olun. Dəyərli izləyicilər, sabah eyni saatda, eyni məkanda ünvanı dəyişmək olmaz. Bir axşam səhnədə mənim təqdimatımda olacaq. Hələlik gecəniz xeyirə qalsın.